Assalamu alaykum Xuman Studio YouTube kanalına qadarlı və hörmətli abunəçiləri. Bugün Xuda xalası sələbinə yenə təbrik layihəsindəmiz. Təbrik layihəmiz ilk dəfə obdurdu. Dilnaz apamızı dolğan gülləri bilən təbrikləb gəldik. Fərzəndləri, həmdə ülkələri, ciyənlərin namından təbrikləb gəldik. Dilnaz apamıza uzaq umur, bəxt saadət diliyimiz 100 yaşlarına girgəndim. Şəhət təbrikləb gəlib oturuş nəsib etsin. Həməngizə yenə Rozay Ramazan ayları mübarək olsun. Videolarımızı yaxsa bir-bir like-la bulan, kolla, kubatla, durasalıya ümiddəmiz. Əgər sizlər həmçin deyil təbrik layihəsinə ötürüş niyyətində olsanlar, pəstəki nömrələrə müraciət etişləriniz mümkün. Videolarımız davam edəlim. Oyun bildim dünyanı, anam qadrin bilmədim, bildim xəmmə bələni, anam qadrin bilmədim. Bilmədim min, bilmədim, anam qadrin bilmədim, bildim xəmmə bələni, anam qadrin bilmədim. Yax yığləsə küldüm min, yürək bəğrim tildim min, zər qadrını bildim min, anam qadrın bilmədim. Mənin əziz umid varım, gözümün nuru anamdır, süyən gənim dil xumarım, gözümün nuru anamdır. Məngə altın zər kirəkməz, məngə dünyalar kirəkməz, baxdım gə anam bulsa bəz, gözümün nuru anamdır. Yanginamdan hiç cilmegen, Allah laptının bilmegen, hiç kimlerden kem kılmegen, gözümün nuru anamdır. Menge altın zer kerekmez, menge dünyalar kerekmez, baktım ge onam bulsa bas, gözümün nuru anamdır. Yarım eytar sevemendir, hiç kaçan ter gitmeymendir, İşanardım ben dilbedir, kutlu güzel kalma geldi. Teşlep gitti be vafakım, sınavların silav deyip, onam ise başım silav, açmadım ben geçirdim. Təbrikliyimiz ömür uzak olsun. İndi Roza bulmasan şu tortunu kesip. Sözün başı bismillah, xalis niyetim xamrah, nasib eylese Allah, anam hacı qilaman, otam hacı qilaman. Borligimga sababim, mehri ko'nglim tarafim, farzim qarzim sharafim, onam hoji qilaman, otam hoji qilaman. Jannat onam poyida, otamning duoida, menga eng ulug' foyda, onam hoji qilaman, otam hoji qilaman. Onam mening jannatim kalitisiz, otam mening yelkamda qanot. Yelkem uzra mindirim, Kabe'ni aylantırıp, onam hacı kılamam, otam hacı kılamam. Dünyadaki işim şu, bolalik hoşum şu, en şirin teşviş. Gelin alıp, ahtır çoluk görüp, oynayıp güleyim yürüş. Ne bir eser etki bu da benden. Nazar Kudayım, baktlı buysan, ömrün uzak olsun, köp yaşadıysan, Kudayım, şimdi yaşlan yine 5-6'sını görgüysen, aktıp çoğulup görgen vaxtlarına gelip oturuş nesip etsin bize. Koşakar. Şimdi bu adı. Ne ben Deniz?
Telefonda müzikler yapıyorum. Koşulama, kudayım ömürler uzak koyayım. Vallarım rahatını görgü, yüz yaşlara girip görgü. Baktığınıza sağ görgü. Üçem söylemeyeyim mi? Sövbe Siyade'yi egzekim namınlanan tebrikliyim. Rahmet. Ömür tebrikliyim. Balam namınlanan.